non sei lontano di fuori. Ma non ho ancora, né? Ma non ho. Nadia bile asılmıyor. Ama bu niye zot yapamıyor? Valla Facebook sayfasına bakmak istiyorsunuz. Ben ona uğurlamak istiyorum. Benim kohumum bir yıl olsun. Uğurlamak. Bu da ben uğurlayacağım. O hiç kez kapımı tutamam. Ne olacak? Mehmet Hüseyin oğlu. Tanıyorsan oğlu. Tamam. O hardan takabilirim. Güzel. Ne bileyim? Her kömeyle bilersen onu uğurlamak. On ne veut pas populaire. Numéro 6, on ne veut pas. On n'a pas de ramam ou mon gilmosson. C'est un peu. On ne veut pas. On ne veut pas. On ne veut pas. Sen onunla ile ciddi alakam olduktan zaman ekran Nece oğlan bu oğlan ya? Ama ancak... Oğlanlığına nece giymez diyorsun? Ne bileyim oğlum, oğlum siz böyle şeydi, bize deyim. Ne bileyim, çok da izlemez. Mesela az olarak bir yakınlar ne mehkemesi oldu oğlan işte. Pastacıyı sağ ol oğlum. Böyle ya, ne bileyim oğlum. Ne bileyim, özür dilerdi, öz seyahatı. Siyasete girişimden biraz. Onu ben bu defa uygulasın ve size sorumluyum. Giz-giz videolar çəkir bu Mehman Hüseynov. Tanıyırsınız onu? Mənə elə gəlir ki, onu axtarsan, həqiqətin yanında tapsan yaxşı olar. O həqiqətin yanında. Ok, uğurla. Sağ ol. Axtar, uğurlarınızı tapabilirsin. Delə buralarda çox gəzir onu. Məmurdur, nə olsa alın təriyinə pul qazanır. Oradan onu axtaram. Onun başında qarəcmadan danışır. Deyilər, qarəcmadan bir səhvan olur. Haa. Qurbanım Allaha. Bu Mehman Hüseynovu tanıyırsınız? Videolar çəkirir Mehman Hüseynov. Onu tanıyırsınız? Heç. Sosial köbüçərdə məşhurdur. Haradadır ki? Adnaklasnikda var? Facebookda var. Nə yazım çıxacaq? Mehman Hüseynov yazım, birinci olsun. Evet. Ya da sancaq yazım çıxacaq. Sancaq onu da. A, qohumunun villasını çəkir. Halal zəhməti ilə qazandı. Nə olsun ki, məmurdur. Nə olsun ki, nazirdir. Halal zəhməti ilə indi villa qazanıb. Götürüb, qeyb çəkib. Onu da indi ürəyə zadı tutur. O ölsə necə olacaq? Mehman nə cavab verəcək ona? Onu dəstəkləyirsiniz, ümumiyyətlə? Mənim heç o barədə baxışım yoxdur. Heç vaxtımız yoxdur, heç şeylərə baxdayım. Dərslər o qədər çox düşür. İmtihanlar. Onu bu adamdan soruşur burdan. Nömrəsi ya necəsə əlaqə yarada bilərik onu? Necə əlaqə yarada bilərik? Haradan necə yaza bilərim, onu necə sildirə bilərim videonu? Bilən adamlar. Xanım bəlkə bilir, xanım siz bilirsiniz bəlkə. Heç. Sən simaları gördün, donmuşlar. Uğurlar uşaqlar, sağ olun. Tanıyırsınız axı məncə, tanıyır xanım. Mehmanı adını birinci dəfə deyişdim. Ciddi. Bu çəkiliş idi, uğurlar, sağ olun. Mən sənə utanırsınız? Yox. Silməsə, mən onu uğurlayacam da. Yəni, bu dəfə elə uğurlayacam ki, heç kəs tanımır. Mən bilmirəm onu. Tanımırsınız heç? Yox, tanımırsınız. Oğlanlardan soruşur, yalan deyərəm. Mehman Hüseynov, tanıyırsınız onu? Yox. Heç, tanıyırsınız? Nə gözəl. Mənim qohumumun villalarını çəkib o. Bu çörək verən adam dəstində məmur olsa da halal, yəni sizə gülməli gələ bilər, mənim o videoları çəkibdir. Siz onu dəstəkləyirsiniz ümumiyyətlə? Onu dəstəkləyirsiniz ümumiyyətlə? Hə. Yox, çox sağ ol. Onu necə tapa bilərəm? Mehman kimi alaq, mənim əlaqam var qardaşım. Dəstəkləyirsən ümumiyyətlə onu? Kimi? Mehmanı. Neytral. Bizə kömək eləyə bilərsə, bir nömrəsini, nəyəsə, dan... Yox, belə ancaq Facebook azadan, belə tanıdır. Belə yəni tapma, kömək eləyə bilməsini, hörmətini də eləyəcəyik bu iş. Yox, yox. O ciddi hörmətini də eləyəcəyik, narahat olma. O gizgi şeylər çəkir, göy, hamı da elə bilir ki, çox əla bir şey çəkir o. Dəştəkli bilirsiniz ümumiyyətlə onu? Yox, onu görəsin. Ona görə onu necə tapa bilərəm? Onu necə tapa bilir? Köməyini, hörmətini də eləyəcəyik. Mən şəxsi evidir, xeyri ola çəkir. Şəxsi evidir, nəsə şərait yaradıblar ki, çəkir öz başına. Şərait yaratmıyor, öz başına çəkir. Hə? Öz başına çəkir.
özbaşını çəkib. Necə özbaşını çəkib? Çəkib də qalır. O kimsə evinə icazə verə bilər girsin. Yəqin kimsə yəqin şərait yaradıb çəkib də evə. Şərait yaradıbsa onun evinə kim girə bilər ki? Üzümlə bəlkə. Yox qardaş, yox yox. Yo. Sən o mehmanı sən də mehmanı dəstəkləyirsən burada. Dəstəkləmə yox, bir sənə söhbətdir. Mən belə pıçmasın da mən nazirəm ki, mənim evimə heç kim girməz. Düzümlə bəlkə. Nazir adamam da qardaş. Özü bir də sən gedin burada. Kimədən gəlsən? Polisə. Niyə? Gəlib aparsınlar sizi. Məni? Niyə görə ki? Dəstək, o mən tanımıram, heç mehman. Gözlə. Aslan qabıra mənim qardaş. Salam qardaş. Abi bizim həm çəkilişə maneçilik törədir bir adamdır. Bir də bu mehmandır kimdə onu. Obşim şeydir də bu qardaş gəlib şeydir. Nədir? Bu mehmandır kimdə onu desə. O da bizim qohumu. Dəstəkləmə mən mehman tanıyıram mən. Həqiqət bölmədə deyirsən dəstəkləyirsən.